Astarada ötən il qeydə alınan torpaq sürüşməsi yenidən aktivləşib. Şiyəkaran kəndindəki sürüşmə ilə bağlı təhlükəli vəziyyət hər keçən gün daha da artır. Söhbət kəndin içindən keçən Pensər çayının sahilində yaşayanlardan, onların üzləşdikləri problemlərdən gedir. Təbiətin şıltaqlıqları torpaq qatının aşınmasına, sürüşmələrin artmasına gətirib çıxarır. Evlər və yollar qəzalı vəziyyətə düşür, təsərrüfata ziyan dəyir. Kəndlinin min bir zəhmətlə əkdikləri ya sürüşmənin, ya da sel sularının qurbanı olur. Neçə gündür bu canıb tarafını gözünüzdə görürsünüz ki, yağış dayanmadan yağır. Bu yaxınlarda bu sel, yağış 2-3 metr, bəlkə də bir 7 metrə yaxın dağıntı var burada. Yol daralır. Biz də qorxudan yaşamaq olmur burada. Yəni bu suyun səsindən, yağışdan sürüşmə sürətlə gedir. 2 ildir bunda aparmışdı. İndi bu yağış yağdı, bu sel gəldi, bu 8 metrə girib içəriyə. Bu yollarımız çox barbat oldadır. Sel gələndə, özünüz görsünüz də burada uşaq keçə bilmir, böyüklər belə. Sabah bir qaza olacaq, bir hadisə baş verəcək, bunu kim cavab verəcək? Sel bu aşağı hissəsini sel aparıb. Buradan maşın gələ bilmir həyətə. Nə qədər ağac əkirəm, yenə su aparır. Hansı ki, sitrus ağaclarda, məndən ağaca, fiox ağacları, hamısı su aparır. Zəhmətim gedir hədər, evdəki bayaq necə danışmışam, ev götürmüşəm, yarayacaq, o da qalıb. Maşın gəlmir, təcili yardım maşın gəlmir, çağıranda, deyir yol yoxdur, gələk görə. Yar yolacaq, xəstəni gətirir zat. Uşağı məktəbə aparanda, onun qolundan tutub aparırıq, o yolu keçirik. Sonra yenə təzədən gedirik uşağı gətirməyə, qorxuruq ki, uşaq düşər ora. Pensər çayında betonlama işləri müəyyən qədər getsə də, çəkiliş apardığımız tərəflər illərdir ki, diqqətsiz qalıb. Məsələ ilə bağlı Astara suvarma sistemləri idarəsini üst tutduq. Sürüşmənin aktivliyinin qarşısını almaqdan ötürü hansı tədbirlərin görüləcəyi ilə maraqlandıq. Sözü gedən ərazidə sürüşmə aktivliyinin qarşısını almaq üçün sahil mühafizə bəndinin tikilməsi mütləqdir və vacibdir. Bunun üçün də Astara Suvarma Sistemləri İdarəsinin mütəxəssisləri həmin əraziyə baxış keçirmişdir. Bununla bağlı təklif və rəylər Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə göndərilmişdir. Yaxın gələcəkdə vəsait açılacağı təqdirdə həmin ərazidə sahil mühafizə bəndinin tikintisi həyata keçiriləcəkdir. Problem aradan qaldırılmasa çəkiliş apardığımız ərazilərə yağan növbəti yağışlar ciddi fəsadlara səbəb ola bilər. Mövzunu diqqətdə saxlayacağıq.